bəzən biz deyirik ki, Allah bizi bağışlamaq üçün bəhanələr axtarır. Bu nə deməkdir? Bax, gəh deyir valideynin üzünə baxsan, səni bağışlayaram. Gəh deyir alimin üzünə baxsan, bağışlayaram. Gəh deyir əhl-i-beyti yad eləsən, bağışlayaram. Gəh deyir məsələn xanımına desən ki, səni sevirəm, bağışlayıram. Allah bizi bağışlamaq üçün gör nə qədər yollar açır. Əslində hamısı bir məsələyə xidmət eləyir, nəticəsi günahın bağışlanmalıdır, əzizlər. Nədir? Sən valideynin üzünə şəfqətlə baxanda ruhunda bir dəyişiklik baş verir həmin vaxt. Sən İmam Hüseynə ağlayanda ruhda bir dəyişiklik baş verir. Sən xanımına qəlbən deyəndə ki, səni sevirəm, doğrudan ürəklə deyən, orada bir dəyişiklik baş verir. Sən alimin üzünə baxanda səndə bir dəyişiklik baş verir deyə Allah deyir bağışlanır. Deyir, kim İmam Hüseynə tərəf getsə, ziyarətə getsə Allah onu bağışlayar. Yəni siz nə qədər Allah onu bağışlayar sözünü eşitsəz, bilin ona görədir ki, həmən iş insanın ruhunun dəyişilməsinə yardım eləyə bilər. Ona görə də mən əminliklə deyirəm ki, o adam ki oturdu, o xanım ki oturdu, baxdı ona əlindən bir şey gəlmədi, amma elə köks ötürdü, elə istəyirdi ona kömək eləsin. O adam bağışlandı. Sən nəyə əsasən deyirsən? Ona görə ki, köks ötürdü. Mən dinin əsaslarını bilirəm. Mən ruhun xüsusiyyətlərini oxumuşam, bilirəm. Ona görə deyirəm.